Əcnəbi sahibkarlar Azərbaycana gəlmədən də ölkəmizdə şirkətini qeydiyyatdan keçirə biləcəklər. Xarici investisiyalı hüquqi şəxslərin qeydiyyatı bu qədər asan olacaq. Ekoloji vergilərin tətbiqi ilə bağlı təklif hazırlanacaq. Bütün bu tədbirlər biznesə daxil olma və vergi tutma indikatorları üzrə 2024-cü il üçün yol xəritəsində öz əksini tapıb. Daha hansı yeniliklər olacaq? Dövlət vergi xidmətində özəl sektorun da iştirakı ilə keçirilən müzakirələr zamanı bu barədə ətraflı məlumat verilib. Azərbaycanda ekoloji vergilərin tətbiqi ilə bağlı təkliflər hazırlanacaq. Dünya Bankı qrupunun Business Ready layihəsi çərçivəsində biznesə daxil olma və vergi tutma indikatorları üzrə 2024-cü ilin yol xəritələrinin təqdimatında Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva bu haqda məlumat verib. O, dünyanın əksər ölkələrində ekoloji vergilərin tətbiq olunduğunu xatırladaraq qeyd edib ki, bu il Azərbaycanda iqlim dəyişikliyi ilə bağlı mühüm tədbirin keçirilməsi məsələni daha da aktuallaşdırıb. Bu, həm də vergi tutma indikatoru üzrə 2024-cü ilin yol xəritəsində nəzərdə tutulur. Bu il ölkəmizdə həm də COP29 kimi mötəbər bir tədbir keçilir və başa düşürük ki, bütün dünyada ekoloji vergilərin, ekoloji dayanıqlılığın təmin edən və təşviq edən vergi islahatlarının həyata keçirilməsinə zərurət var. Odur ki, biz vergi xidməti olaraq ekoloji vergilərin tətbiqi və ekoloji dayanıqlı iqtisadiyyatı təşviq edən islahatların həyata keçirilməsi istiqamətində ictimaiyyətlə geniş müzakirələr aparacağıq və müvafiq təkliflər hazırlayacağıq. Vergi tutma indikatoru üzrə 2024-cü il yol xəritəsi çərçivəsində ümumilikdə 42 tədbirin icrası nəzərdə tutulur. Bunlar vergi qaydalarının aydınlığı və şəffaflığını, vergi inzibatçılığının rəqəmsallaşdırılmasını, vergi auditi, mübahisələrin həlli mexanizmi və vergi orqanında idarə etmə tədbirlərini əhatə edir. Biznesə daxil olma indikatoru üzrə isə ötən müddətdə görülən tədbirlərdən biri xarici investisiyalı hüquqi şəxslərin yerlilərlə eyni qaydada eyni şərtlərlə elektron qeydiyyatının həyata keçirilməsidir. Bu islahatın davamı olaraq xarici şirkətlərin qeydiyyatı daha da asanlaşacaq. Xarici investisiyalı hüquqi şəxslərin qeydiyyatı zamanı ümumiyyətlə ölkə ərazisinə gəlmədən xarici ölkədə gücləndirilmiş elektron imzanın əldə edilməsi, xarici rəsmi sənədlərin yenə ölkə ərazisinə gəlmədən elektron informasiya sistemləri üzərindən apostil şəhadətnaməsinin təsdiq edilməsi, elektron notariat üzərindən müvafiq sənədlərin tərcüməsinin və təsdiqinin təmin olunması və yenə də elektron qaydada birbaşa Dövlət Vergi Xidmətinin elektron informasiya sisteminə inteqrasiya olunması yolu ilə xarici investisiyalı hüquqi şəxs də sadə və başdan sona rəqəmsal həllərin tətbiqi ilə dövlət qeydiyyatının alınması nəzərdə tutulmuşdur. Biznesə daxil olma indikatoru üzrə 2024-cü ildə 16 müxtəlif tədbirin icrası planlaşdırılır. Yalnız biznesin qeydiyyatı deyil, buna qədərki mərhələlərin, eləcə də sonrakı proseslərin də tam olaraq rəqəmsallaşdırılması əsas hədəf kimi müəyyən olunub. Müzakirələrdə müxtəlif dövlət qurumlarının nümayəndələri ilə yanaşı, özəl sektor, ictimai birliklər, konsalting şirkətlərinin təmsilçiləri də iştirak ediblər, onların təklifləri dinlənilib. Ülviyyə Sabirqızı, Ramin İsmayılov, Vəfa Şəhlayı, İqtisadi Zona.